Babesin xəstəliyi son zamanların belə deyim, yaygın xəstəliklərindən biridir. Və bu xəstəliklərlə bağlı bizə bir neçə suallar verilir ki, bu əməliyyat ağrılıdır mı, müalicəsi necə gedir? Mən sizə bir neçə dənə cihaz təqdim edəcəm ki, babesin artıq qorxulu bir xəstəlik deyil. 5-15 dəqiqə ərzində ağrısız və qansız üsulla, lazer üsulu ilə buna artıq çözüm var. Eyni zamanda başqa bir növ cihazlarımız da var ki, liqaşur aləti var ki, bunlar çöldə şişmiş babesinlər ki var, hansı ki lazer üsulu istifadə eləmək olmaz. Bunlar da lazerin başqa bir növüdür ki, liqaşurla biz həmin o babasil düyünlərini kəsib götürürük. Və qısa zamanda bunun açıq üsuldan fərqi ondan ibarətdir ki, qısa zamanda xəstə bərpa olur və reabilitasiya dövrü çox qısa olur. Ona görə qətiyyən bu xəstəlikdən qorxmaq lazım deyil. Və qeyd eləmək istəyirdim ki, anal çatlar haqqında. Anal çat da eyni zamanda ağrılı bir xəstəlikdir. Defekasiya aktı zamanı ağrı, qanama, damcı formasında olur. Bunu da lazer üsuluyla 5-15 dəqiqə ərzində qansız, ağrısız üsulla aradan götürürük və xəstə bir gün klinikada qalmaqla ertəsi gün evə gedə bilər. Çünki biz nədən klinikada saxlayırıq ki, xəstəmiz qanaxma şikayəti ilə ola bilsin ki, evdə gedər ambulator müalicəyə, orada qan görə bilər və qorxa bilər. Ona görə də biz bir gün xəstəni əməliyyatdan sonra klinikada saxlayırıq və tez bir müddətdə bərpa olur. Açıq əməliyyatdan fərqi ondan ibarətdir ki, açıq əməliyyatda xəstə 4 gün boyunca klinikada qalırdı və bir ay müddətdə üzü qoylu yatırdı. Ancaq bir aya özünə gələ bilirdi. Bizim əməliyyatlardan sonra isə bu müasir minimal invaziv əməliyyatlardan sonra isə xəstə qısa zamanda evə gedir və iş qabiliyyəti bərpa olur.